Respublika Diagnostika Mərkəzi Açıq Səhmdar Cəmiyyətinin direktoru Oktay Şirəliyev Səhiyyə Nazirinin sabiq müavininə vəzifə verib. Oktay Şirəliyevin müvafiq əmri ilə Viktor Qasımov Respublika Diagnostika Mərkəzinin ümumi şöbəsinin müdürü və direktorun köməkçisi təyin edilib. Qasımov açıqlamasında xəbəri təsdiqləyib, təqaüddəyəm. Həm də tibb sahəsində Respublika Diagnostika Mərkəzində fəaliyyətimi davam etdirirəm. Qeyd edək ki, Oktay Şirəliyev 2005-2021-ci illərdə Səhiyyə Naziri olub, Viktor Qasımov isə 2020-2022-ci illərdə nazir mavini vəzifəsini tutub.